Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Söz verdiyim kimi artıq Bakıda deyiləm. Səfalı Qaxın Marsan kəndində istirahət edirəm. Buradan axan bu çay da gözəl qapı çayıdır. Bu barədə xüsusi süjetim və reportajım olacaq. Amma bugün mən sizə 28 avqust 2019-cu ilin gündəlik astroloji proqnozunu təqdim eləmək istəyirəm. Amma təqdim eləməmişdən qabaq bugün də Azərbaycan üçün dəyərli olan, mənəvi, ədəbi xəzinəsi olan İki nəfər haqqında danışmaq istəyirəm. Onlardan biri Əlibala Hacızadədir ki, biz gəncliyimizdə Azərbaycanda çox populyar, çox oxunaqlı bir yazıcı olub. Onun əsərlərinə çəkilmiş teleseriallar da olub, televiziya tamaşaları da olub, filmlər də olub. Gözəl də fars dili mütəxəssisi olub. Qədim yazılarımızı, əl yazmalarımızı ortaya çıxarmaqda böyük əmək sərf edib Əlibala Hacızadə. Allah rəhmət eləsin. Bir də bugün görkəmli kino rejissor Vaqif Mustafayevin doğum günüdür. Hal-hazırda Space telekanalının prezidenti kimi fəaliyyət göstərir. Onun təhsilə Yaramaz filmi dünyada hələ Sovet dönəmində, Sovetin dağıldığı bir ərəfədə dünyada çox populyar olmuşdu. Aşkarlıq, yenidən qurma, azadlıq, demokratiya istiqamətində çox gözəl belə deyim ki, səs-küy salmışdı. Hətta eşitdiyimə görə Amerikada, Kanadada o filmə baxmaq üçün növbələr olmuşdu ki, SSR-dən belə bir film çıxıb. Yəni o barədə Vaqif Mustafayev hələ gənc yaşlarında bunları eləyən bir sənətkardır, bir şəxsiyyətdir. Elə Fəryad filminin də yaranmasında əhəmiyyətli rolu olub. Onu da təbrik eləyirik, uzun ömür can sağlığı arzuluyuruq. İndi isə keçək konkret proqnozlarımıza. Qoç bürcü. Şəxsi büdcənizdə müəyyən çətinlikləriniz olsa da, gün ərzində rastlaşdığınız hadisələr əhval-ruhiyyənizi yüksəldəcək. Çalışın ki, qətiyyətsiz hərəkətlərinizə son qoyasınız. Buğa bürcü. Yalnız şəxsi büdcənizi artırmaq istiqamətində müəyyən uğurlara yiyələnə bilərsiniz. Qalan məsələlərdə isə risk etməyə dəyməz. Axşamüstü sövdələşmələrə getsəniz, aldana bilərsiniz. Əkizlər. Maraqlı görüşlər yolunuzu gözləyir. Gələn ay, yəni sentyabrda atacağınız mühüm addımları reallaşdırmaq üçün bugündən maksimum bəhrələnməlisiniz. Sevgi məsələlərində daha səmimi olun. Xərçəng bürcü. Saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər ümumi əhvalınız aşağı səviyyədə olsa da, sonrakı müddətdə vəziyyət qəfil dəyişəcək, yəni müsbətə doğru dəyişəcək. Boş və mənasız şeylərə görə çılğınlıq etməyin. Təmkinli olmağa çalışın. Şir bürcü. Astroloji göstəricilər bu təqvimin sizin üçün o qədər də rahat keçməyəcəyini bəyan edir. Səhhətinizlə bağlı problemlər və bəzi cəhdlərinizin boşa çıxma ehtimalı var. Bu baxımdan siz daha çox ev şəraitində, oturaq şəraitdə qalmağınız məsləhət görülür. Qız bürcü. Ulduzların düzümü şəxsi büdcənizdə artım olacağını bəyan edir. Bu istiqamətdə bütün səylərinizi birləşdirməlisiniz. Nahardan sonra isə səhhətinizə fikir verin. Tərəzi bürcü. Sinoptiklərlə heç də həmişə razılaşmayan ulduzlar bu təqvimin sərin keçəcəyini bəyan edir. Odur ki, planlarınızı təxirə salmayın. Əsas enerjinizi istirahətə və sevgiyə yönəldin. Əqrəb bürcü. Durumunuzdan bəlli olur ki, məqsədlərinizi reallaşdırmaqda sizə qarşı maneələr çoxdur. Amma narahat olmağa dəyməz. Çünki enerji və gücünüz sizi qələbiyə yaxınlaşdıracaq. Oxatan bürcü. İşgüzar danışıqlarda iştirak etmək üçün sərfəli vaxtdır. Bütün müsahibləriniz sizinlə razılaşacaq, amma gərək siz də reallıqdan yararlanasınız. Kimisə aldatmaq fikrinə düşməyin. Oğlaq bürcü. Təəssüf ki, göy qübbəsi gərgin bir gün yaşamaq ehtimalınızdan xəbər verir. Bu amili nəzərə alıb, hər addımda ayıq-sayıqlığınızı artırmalısınız. Haqlı olsanız da mübahisələrə girişməyin. Su tökən bürcü. Ümumi mənzərə bir qədər passivdir. Daha doğrusu, öhdəlikləriniz enerjinizdən daha çoxdur. Ünsiyyətdə olduğunuz insanlarla mübahisələr, o cümlədən işlə bağlı uğursuzluqlar sizi yora bilər. Biraz dincəlin. Balıqlar bürcü. Əgər uzaq səfərə çıxmaq planınız varsa, onu təxirə salmayın. Maliyyə çətinliyiniz olsa belə borç götürüb yola çıxın. Çünki bu addımı atmaqla gələcək uğurlarınıza təkan verə bilərsiniz. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.